Azərbaycan alternativ ixrac bazarları kimi Avropa İttifaqı ilə əməkdaşlığa üstünlük verir. Hazırda yun və balın ixracı üçün müəssisələrin qiymətləndirilməsi üzərində iş aparılır. Müəssisələrin qiymətləndirilməsi aparıldıqdan sonra Avropa İttifaqının tələblərinə uyğun olduğu halda bu iki məhsul üzrə Avropa İttifaqına müraciət ediləcək. Hər iki məhsula görə biotəhlükəsizlik tələbləri qoyulmaqla yanaşı, ölkənin və ya müəssisənin yerləşdiyi regionda epidemioloji stabilliyi də müvafiq qaydalara uyğun olmalıdır. Müraciət etmiş müəssisələr Avropa İttifaqının tələblərinə uyğun gəldiyi halda onlar barədə birliyə məlumatları təqdim ediləcək. Müraciət etmək üçün qoyulan tələblərin sırasında ilk olan Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin reyestrində qeydiyyatdan keçməkdir. Müəssisə reyestrə daxil olduqdan sonra bu artıq bir təsdiq kodu əldə edir və bu koddan istifadə etməklə dövrü olaraq məhsul partiyaları ixrac olunur. Hər bir ixrac olunan məhsul partiyası da təbii ki, Avropa Birliyi ilə ittifaqına razılaşdırılmış sertifikatla müşahidə olunmalıdır. Onu qeyd eləmək lazımdır ki, hazırda hansı sahibkarlar, hansı iş adamları Avropa Birliyi ölkələrinə məhsul ixrac etmək istəsələr, agentliyə və yaxud onun regional bölmələrinə müraciət edə bilərlər ki, bu cür qiymətləndirmə həyata keçirilsin və bundan sonra müraciətlər hazırlansın. Yun ixracında daha çox heyvan sağlamlığı ilə bağlı tələblər qoyulur. Səbəb, dabaq, qarayara kimi xəstəliklərin yunla daşına ötürülə bilməsidir. Bala gəlincə yerli istehsal Avropada xüsusi keyfiyyətə malik məhsul kimi qəbul edilir. Bal Avropa İttifaqı bazarlarında baha olsa da bu məhsulların öz alıcıları var və birliyin tələbini yerinə yetirib məhsulun ixracına nail olmaq böyük yenilikdir. Bu məhsullara Avropa İttifaqı ölkələrinin icazələrinin alınmasının bu il ərzində mümkün olması gözlənilir. Amma yeniliklər bununla da bitmir. Belə ki, Azərbaycanın digər heyvandarlıq məhsullarının da qərb ölkələrinə ixracı üçün addımlar atılır. Məsələn, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının təşəbbüslərinə uyğun olaraq, ölkənin ümumiyyətlə xəstəliklərdən azad olunması, seçilmiş xəstəliklərdən azad olunması istiqamətində işlər aparılır. Bu işlərdən biri də ölkədə xırdabuynuzlu heyvanların taun xəstəliyindən azad olunması ilə bağlıdır. Bizim gördüyümüz işlər BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının, yəni FAO-nun və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının ekspertləri tərəfindən bəyənilib. Bu qərara gəlinib ki, artıq ölkəmiz sağlamlıq statusu alması üçün Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına müvafiq prosedur qaydalarına uyğun müraciət edə bilər. Bunun üçün də biz Naxçıvan Muxtar Respublikasına daxil olmaqla ölkə ərazisində mərhələli şəkildə seroloji monitorinqlər aparılmışıq. Azərbaycan artıq Avropa ölkələrinə ilbiz və qurbağa yağları, dəri ixracına icazə alıb. Qeyd edək ki, 2022-ci ilin yanvar-fevral ayları ərzində Azərbaycanın ixracı qeyri-neft sektoru üzrə 461,8 milyon ABŞ dolları təşkil edib. Bu, 2021-ci illə müqayisədə 130,6 milyon ABŞ dolları və ya 39,4% artıb. Qeyri-neft ixracında böyük paya sahib olan aqrar məhsullar, meşə fındığı 28,6 milyon ABŞ dolları, xurma 27,2 milyon ABŞ dolları, pomidor 24,5 milyon ABŞ dolları olub. 2021-ci ildə Azərbaycanla Avropa İttifaqı arasında ticarət dövriyyəsi 15 milyard 201 milyon 91 min ABŞ dolları, ixrac 13 milyard 64 milyon 422 min ABŞ dolları, idxal isə 2 milyard 136 milyon 669 min ABŞ dolları təşkil edib. Avropa İttifaqı ölkələrinə əsasən xam neft, neft kimya məhsulları və qaz ixrac edilir. Qeyri neft məhsullarının həcmi isə çox azdır. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri.